Mənə dedi ki, o nə gəmilərdir dayanıb orada, imkan olsa şəkillərini çəkib atarsan baxaram. Mən də çəkib göndərmişəm. Milli Az xəbər verir ki, bu sözləri İrana casusluq etdiyinə görə həbs edilmiş Xəzər Dəniz Neft Donanmasında gəmi kapitanı vəzifəsində işləyən Əskərov Zahir Fəxrəddin oğlu deyib. Əskərov İranın Qum şəhərində dini təhsil aldığı müddətdə maddi maraq müqabilində adı çəkilən ölkənin xüsusi xidmət orqanı nümayəndələri tərəfindən məxfi əməkdaşlığa cəlb edilib. O, ötən dövr ərzində onların tapşırığı ilə Azərbaycan Respublikasının suverenliyi və müdafiə qabiliyyətinin zərərinə istifadə etmək üçün xarici dövlətlərin ölkəmizdə fəaliyyət göstərən şirkət və nümayəndəlikləri Xəzər dənizində hərbi dəniz qüvvələrinin keçirdiyi təlimlərin yeri və vaxtı neft platformalarına daşınan yüklər barədə məlumatlar toplayıb. Zahir Əskərov sözü gedən məlumatları mobil telefon vasitəsilə, eləcə də İranda həmin şəxslərlə görüşlər zamanı bilavasitə təqdim etməklə casusluq formasında dövlətə xəyanət edib. O bildirib ki, dənizdə olan bütün gəmilərə gələn hərbi əməliyyatlar barədə məlumatları İran xüsusi xidmət orqanlarına çatdırıb.